Azərbaycan vətəndaşları dövlət başçısının Ermənistanın baş naziri ilə açıq debatını necə qiymətləndirir? Əməkdaşlarımız şəhərdə sorğu keçirib və sakinlərin fikirlərini öyrəniblər. Tarixən Azərbaycan torpağının tərkib hissəsi olan Qarabağ haqqında ermənilər çox böyük iddialar qaldırır. Onların böyük təcavüzkar hərəkətləri Azərbaycan xalqının milyonlarla qaçqınlarına səbəb olub. Bununla əlaqədar cənab prezidentimiz Münxen debatlarında çox gözəl tarixi qərarlarla öz fikrini bildirdi. Mən şəxsən prezidentin bu fikirlərinə çox razıyam. Yəni İlham Əliyevin belə çıxışı, yəni həm Paşinyanı çox pərt elədi, həm də ölkəmizin nüfuzunu daha da qaldırdı. Deyə bilərəm ki, Dağlıq Qarabağ Azərbaycan icmasının sədri var, Tural Gəncəliyev. Mən onu da sosial şəbəkələrdən izləyirəm. O da yaxşı işlər qoyur ortalığa. Məsəl üçün onun da debatlarını istəyərdim. Dağlıq Qarabağ erməni icması ilə onun da debatlarını və inanıram ki, Tural Gəncəliyev də orada haqlı faktlar qoyacaq ortalığa. Bu kimi debatları çox arzulayardım. Amma bir vətəndaş kimi məs problem mənə elə gəlir ki, gəlmir, bu fakt belədir, çox uzanır. Mən prezidentin çıxışından çox məmnun qaldım. Əslində, həmişə onun çıxışlarını bəyənirəm. Çox məzmunlu nitqləri olur. Hətta bütün rəqəmləri qeydlərə baxmadan söylüyür.